Almaz Yıldırım, Esir Azerbaycanım. Nerede beni gül koynunda doğuran, xəmirimi gözyaşıyla yoğuran, beşiğimdə layla balam çağıran, Azerbaycan benim baxtsız anam oy. Neçə ildir həsrətinlə yanam oy. Salam desem rüzgar alıp götürsə, ağrı dağdan ala gözə ötürsə, cür səsimi göy Xəzərə yetirsə, Xəzər coşub zəncirini qırsa oy, hükmetsə bu sərsəm gediş dursa oy. Xəbər alsam muğanından, mirimdən, nazlı başım o neft qoxan gülümdən. Kim demiş ki düşmüş adı dilimdən, Azərbaycan benim eşsiz yurdum oy, ölmez eşqim içimdeki derdim oy. Gönlümü tək kəbə yaptım seni mən, sensiz nedem qürbət evde günü mən, sensiz nedem Allah'ı mən, dini mən, Azərbaycan benim tacım, taxtım oy, uyanmaz mı çor olası baxdım oy.